Öz evimizə həsrətlə. Həsrətlə qalmışıq. Evimizə bax, yerimiz, yurdumuz belə bizi çöllərdə qoyublar. Ay dünyamız, ay ölkəmizin rəhbər işçilər, baxın, biz nə eləyək, nə qayıraq, siz deyin biz eləyək. Bu rəhbər, bu pullular, imkanlılar bizi bax belə vəziyyətə salıb. Mən Rızayeva Rahilə Xeyrullah qızı. Nəsimi rayonu Azadlıq prospekti 104, yəni 123 şəhərində. Nəsimi bazarının yerində evimiz, yəni həyətində evimiz var idi. 3 otaqlı qardaşım, yəni biz evdə mülkiyyətçi 8 nəfərik. Kupçamız da ata-baba yurdumuzdur. Kupçada 8 nəfər adamıq. Son qardaşımdır, ailəsi ilə boşanmışdı. Ancaq ona boşanmaq məhkəmənin qərarından ayrı ev vermişdi həyətdə. Bir özümüz qalırdıq, bir də gəlinimiz qalırdı, oğlu ilə qalırdı. Oğlumun da indi bax qardaşımın uşağında 24 yaşı var. Getdi əsgəriyə də qutarıb gəlib. Burada evimizi söçdülər. Evdə olmadan gətirə biz evdən çıxmış, həmin gün çörək almağa çıxmışdım. Bəlkə mən evdə idim, başıma uçurdardılar. Çörək almağa çıxmışdım. Şirkətin sahibi mənlə telefonla danışır ki, sabah gələrsiniz, görüşərik. Deməli, görürlər ki, biz çöldəyik ya içərdəyik. Götürüb mənim evimi uçurdu. Qayıtdım, görür ki, evimi uçurdular. Bütün hər şeyim qalıb altında. Gəlinim cehiz gətirib, gəlinim cehizi altında qalıb. Nə təzminatımızı vermirlər, nə kira pulumuzu vermirlər. Bizə dedir ki, Rafael Qarayev. MMC-nin şəxsi tikintinin sahibidir. O mənə dedi ki, gəlir 3 otaqlı, 1-2 otaqlı verəcəm. Biz də inandıq, razılaşdıq, gətirdilər, evi söhdülər, deyidilər. Ay başınıza dönüm, nə evimi vermir, nə təzminatımı vermir, nə kiramı verir. Biz nə vaxta qədər küçələrdə qalacaq? 8 nəfər biz 2 nəfərdə gəlin oğlu ilə. 10 nəfər bizi ailənin töküb bayraq. Dedirik, Rafael də bizi belə təpi ilə qovur, bizi ölümlə hədələyir. Sənə deyir, diridir torbağın altına qoyacaq, üstünə beton tökəcəm. İcra hakimiyyətinə getmişəm, icra başçısı, mən sakinəm, sən torpağımı vermişsən şirkət sahibinə, o da yerimi tikib. İndi gedirəm, deyir ki, biz sizi tanımırıq, bir də buralara gəlməyin, 102-ni çağırıb məni yoldan, qolumla tutub icra hakimiyyətinə çölə atırlar. Bu harada görsənir, bunu səsimi xahiş edirəm, bizim möhtərim prezidentimizə çatdırın, görün məmurlar nə işinə məşğuldur. Deyirlər, evin bu MMC şirkətinin sahibi də Adil Əliyevdir, deputat Adil Əliyev, sizi qoyublar ki, bizim vətəndaşlar müdafiə eləyəsən, yoxsa belə vətəndaşları ayaq altına atasan, taftalıyasan. Bəlkə sizin bu işdə xəbəriniz yox, sizin aşağıda oturan işçiləriniz bu işi törədilər. Bəlkə xəbəriniz yoxdur. Qoy xəbəriniz olsun ki, bizi nə günə salıblar. Xəbərin olsun, çıx, denən, gəl, görüş vətəndaşınla. Olmaz belə, ya bizi görüşdürün, ya bizə yer verin, yerləşdirin, ya da mənə ultimatum verin, məni vətəndən çıxardın. Çıxım, gedim. İstəmirəm belə Azərbaycanım. Mənim prezidentim, cənab prezidentim, səsim sizə çatsın, Mehriban xanıma çatsın. Bir də siz də anasınız, siz də bir qadınsınız. Bu qədər adamı alçatmazlar, bu qədər adamı söyüşlə aşağılamazlar. Hara gedirəm söylər, hara gedirəm təhqir eləyirlər. Mənim evimi uçurtmuşsan, mənim şəxsi mülkü. Kupçalı evim idi, şəxsi mülküm idi. Sən uçurtmuşsan, deməli evimi ver daha. Nə evimi vermir, nə təzminatımı vermir, nə pulumu vermir. Mən bir dənə şalvar kofta ilə evdə küçədə qalmışam. Nəyə görə mənim 24 yaşında oğlum, nəvəm məsələn, qalmalıdır, narkoman olmalıdır. Küçələrdə narkoman olacaq daha. Nəyə görə mənim qardaşım bomboş olmalıdır zibirxanada, zibirxanada eşib çörək yeməlidir. Evsiz eşsiz adam bomboş olacaqdır, ay başınıza dönüm, eşidin səsimizi. Mən İsmailova Nargilə Xeyrullah qızı. Bu evdə mülkiyyətçi kimi bir şəxsəm də, vərəsəli kimi bir şəxsəm. Atam ata yurdumdur. Biz bu evdə adam olaraq qardaşım yaşayıb, gəlin yaşayıb, o boşanmış gəlindir, amma oğlu yanında ona ev verilib, vaxt dövründə verilib, o evdə yaşayırdı. Özləri evdə olurlar, bu ev sökülüb. Bütün əşyalar içində olmaq şərti ilə anamınki də, gəlininki də. O müqabildə bizə heç nə verilməyib. Düzdür, əvvəl bir dəfə söz verdilər ki, sizə 3 otaq, 2 otaq veriləcək biri gəlinə, biri qardaşınıza, biz yəni mülkiyyətçilərə. Amma heç nə verilməyib. Biz indi bu dəqiqə, ola bilər bəlkə bir 10 dəfə icranın qəbulunda olmuşuq, binasında olmuşuq, bir Rəfail müəllimin qəbulunda neçə dəfələrlə olmuşuq. Bizi təvcə qəbul eləmirlər, heç qapıdan buraxmırlar içəri. Görək orada kimsə varmı, yoxmu? Elə deyirlər, yoxdur, çıxın gedin. Sonu pis olacaq sizə, bizi belə hədə qorxu ilə qarşılayırlar. Son gündə biz icra hökumətində olanda bizə dedilər, tabi biz heç kimlə bacarmırıq, gedin siz özünüz nə eləyə bilirsiniz, eləyin. Bizi təhqir elədilər, yeri gəlsə az qalmış ki, polislə bizi şeydən çıxardılar, icradan çıxardılar ki, bu icra mənim üçündür, mən seçmişəm o icra başçısını. Biz vətəndaşlar seçmişik ki, onlar bizə qulluq eləməlidir, adamlara qulluq eləməlidir, yaşayan insanlara qulluq eləməlidir. Yoxsa özləri özlərinə qulluq eləməli deyirlər. Ona görə də xahiş edirəm, yuxarıda oturan bizim yüksək vəzifəli prezidentimiz, Mehriban xanımımız,
bizə kömək eləsin, bu qurumlara bir tapşırıq versin, görək bizə nə etməliyik. Biz bunların əlində nə etməliyik? Yaşamaq. Yoxsa bir dövlətdən çıxmalıyıq? Yoxsa çıxıb haraysa getməliyiksə desinlər, yol göstərsin, çıxaq gedək biz. Başqa bir çarəmiz yoxdur. Bax bu dəqiqə biz sökülmüş evimizin yerindəyik. İstəyirik bax elə burada da məni gəlsinlər burada öldürsünlər və yaxud da mənim evimi versinlər. Yo və yaxud da şəxsiyyətimi qopardıb apardı. Başqa dövlətə göndərsinlər. Başqa çarə yoxdur. Nə etmək lazımdır? Onlar bizə şey versin, göstəriş versin, biz nə edəyik? Bu dövlətdə biz nə edəyik? Kimə müraciət edək? Hara gedək? Mən Əliyeva Kəmalə Xanış qızı. 1998-ci ildə Azadlıq Nəsibaşı şəhəri Nəsimi rayonu Azadlıq 104 mənzil 23-ə gəlin gəlmişəm. Bir övladım var. Bugünkü günə qədər də həmin ünvanda 2021-ci ilin oktyabr ayına qədər həmin ünvanda yaşamışam. Övladım orada dünyaya gəlib, boya başa çatıb, hərbi xidmətə gedib. Bizə heç bir xəbərdarlıq olmadan Nəsimi icra başçısının sərəncamı əsasında Olympus şirkəti emimizi uçurdu, məni izləyiblər. Bizim qapının ağzında meyvə dükanımız var. Orada satıcıdan soruşublar bizdə kim olub olmamağını. Məni güdüblər. Evdən çıxmışam çörək almağa, evi uçurdublar. Və bugünkü günə qədər gəzmədiyim icra nümayəndəsinin qəbulunda olmuşam. Bütün orqanlarda, prezident administrasiyasında olmuşam. Prokurorluqda, 102 xidmətinə. Nə yer var hamısına xəbərdarlıq eləmişəm, amma bugünkü günə qədər heç bir kömək görməmişəm. Mən dövlətimdən dəfələrlə xahiş eləmişəm. Hörmətli Mehriban xanım, hörmətli prezidentimiz İlham müəllim, mən tək anayam, bir övladım olub, hərbi xidmətə gedib, xidmətini başa vurub gəlib. Amma bugünkü gündə mən bir övladımdan qapılarda qalmışam, kiminsə bir manat puluna möhtacam. Oğlum əskərlikdən gəlib yenə biz qapılarda qalmışıq. Əvvəl mənə deyirlər, sən heç kimsən, sənin məhkəmə qərarın da heç kimdir, sənin qeydiyyatın da heç kimdir, sənin heç bir səlahiyyətin yoxdur. Dəfələrlə müraciət eləmişəm, mənim səlahiyyətim yoxdursa, ay Nəsimi icra başçısı, ay Nəsimi icra nümayəndələri mənə yazılı sürətdə yazın, verin ki, mənim və mənim övladımın heç bir hüququ yoxdur. Bu ünvanda vərəsələr var. Mən də 25 ildir bu ünvanda yaşamışam, övlad böyütmüşəm, institutu oxuyub, gedib əskərliyini çəkib gəlib. Amma bugünkü gündə mənim səsimə səs verən, mənə kömək edən olmayıb. Bu yaxınlarda mən Zeynal Nağdəliyevin, may ayının 11-də Zeynal Nağdəliyevin qəbulunda olmuşam şəxsən, sənədləri göstərmişəm. Zeynal Nağdəliyev nümayəndələrinə tapşırıq verib ki, gedin Nəsimi icrasına bildirin ki, bunun evini təmin eləsinlər. Bunun haqqıdır, uşağının haqqıdır, orada yaşamalıdır, evini versinlər. Amma bugünkü gündə mənə nə heç bir ev verilməyibdir, nə köməklik görməmişəm. Şirkət boynuna götürmüşdü, mənə kompensasiya verəcəklər, cehizimin hamısı əyinbaş torpaq altında qalıb. Mən uşağımla bugünkü gündə kimsə bizə nəsə verirsə, onu geyinirik, onu ilə dolanırıq, heç nəyimiz yoxdur. Övladım 400 manata işləyirdi, onu kirayə pulu verəm. Bugün kirayə yaşadığım yerdə plana düşübdə. Mənim övladım dilənçi günündə heç bir şeyi istədiyi kimi yeyə bilmir, geyinə bilmir, əziyyət çəkirik. Mən boşanmağıma baxmayaraq, övladımın atası ilə heç olmasa salamımız var idi, bibləri ilə salamımız var idi. Amma bu mülk davasının üstündə biz hamımızdan düşmən olmuşuq. Şirkət deyir, baldızları nə eləyir, icra deyir, baldızları nə eləyir, amma onlar da deyir ki, şirkət vermir. Mən bütün məmurlarımızdan xahiş edirəm. Hamısından bir ana kimi, bir Azərbaycan qadını kimi, bir tənha ana kimi xahiş edirəm. Mənlə mənim övladıma köməklik edəsiniz. Olympus şirkətinin rəhbəri Rafael müəllim, dəfələrlə sizdən xahiş eləmişəm. Dəfələrlə Adil Əliyevin qəbuluna telegramalar vurmuşam. Bütün prezident orqanlarına, Mehriban xanımın qəbuluna, Məlahət Paşayev adı Həsənov, onun qəbulunda olmuşam. Bütün orqanlara məktublarım var, amma bugünkü günə qədər mənimlə prinsip aparırlar. Mənə heç bir köməklik eləmirlər. Nə kirayə haqqını verirlər, nə kompensasiyamı verirlər, nə evimi. Artıq mən və mənim övladım, mən bütün orqanlara müraciət edirəm. Mən övladımla yaşamağa qorxuram. Rafailmi, Adil müəllimi, icra nümayəndələrimi, mənim övladımı öldürə bilərlər.
Ona görə mən prezidentimizdən xahiş edirəm. Mehriban xanımdan xahiş edirəm. Mənlə mənim övladıma sahib çıxasınız. Mənə köməklik eləyəsiniz. Mən bir Azərbaycan qadınıyam. Mən bir Azərbaycan vətəndaşıyam. Azərbaycan anasıyam. Tənha övlad böyütmüşəm. Hərbi xidmətə yola salmışam. Ağdamda alınmış torpaqlarımızda xidmətini çəkib gəlibdir. Bütün orqanlarımızdan, nümayə məmurlarımızdan, başçılarımızdan, böyüğümüzdən bir ana kimi xahiş elə mənə, mənim övladıma köməkli göstərəsiniz. Kupçalı evimdə mən özüm yaşayıram. Və sən niyə verdin icra başçısı? İli deyir, mən gəl, bu da bura gəlmə, bu da bura gəlsən deyir. 102-ni çağıracam, səni basdıracam içəri. Nə eləmişəm, hansı cinayət eləmişəm, kimi öldürmüşəm, kimin cibinə girmişəm məni içəri basdırmağına qorxuzurlar. Mənə deyir, səni salacaq, apar bir içəri qatdıracam. Nə eləmişəm, bax nə günahım var. Mən öz evimi, öz torpağımı istəyirəm, öz mülkümü istəyirəm, mən öz haqqımı istəyirəm. Öz mülkümdə öz haqqımda mənim evimi versinlər. Mən ondan artıq bir kvadrat da istəmirəm. Mənim öz kvadratımı, öz mülkümü versinlər. Biz küçələrdəyik. Hamı gedib evini alıb, içində oturub, bir ildir yaşayır. Biz hələ küçələrdəyik. Vermirik. Belə qudurğanlıq olmaz. Belə hökumət neynəsin, dövlət neynəsin. Dövlət bilmir ki, prezident bilmir ki, bunların oyundan çıxır. Deputatın ixtiyarı yoxdur biznes qurmağa. Qanunlarımızda belə var. Gəlib biznes qurub, özü də gizlənir. Girirsən qovalayır, qol çomaqları yığıb böyrünə qovalayır. Belə haqq, belə ədalət, belə mərhəmət olmaz axı. İnsanları belə əzmək olmaz axı. Zorla intihara məcbur eləmək olmaz axı. Zorla ölmə məhkum eləmək olmaz axı. İnsanları belə əzmək olmaz axı.